İyulun 8-də Bakıda havanın temperaturu iqlim normasından 6 dərəcə yüksək olub. Belə ki, Bakıda və Abşeron yarımadasında 40, Naxçıvanda isə 41 dərəcəyə qədər istilik qeydə alınıb. Bugün, yəni iyulun 9-da da isti hava şəraiti davam edəcək. İyulun 10-dan isə havanın temperaturu bir qədər aşağı inəcək. Doğru Xəbər Azərbaycan kanalı Milli Hidrometeorologiya Xidmətinə istinadən bildirir ki, sabah ölkə ərazisində şimal-qərb küləyi əsəcək. Bakıda və Abşeron yarımadasında dəyişkən buludlu, yağmursuz hava hökm sürəcək. Temperatur bir qədər də aşağı inərək 34 dərəcə olacaq. Əsasən şimal və qərb rayonlarından başlayaraq bəzi yerlərdə yağış, leysan, dolu, şimşək ehtimalı var. Qərb küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 20-25, gündüz 32-37 dərəcə olacaq. Ekologiya və Təbii Sərvətlər Nazirliyi havanın qeyri-sabit keçəcəyi ərazilərdə vətəndaşları son dərəcə ehtiyatlı olmağa çağırır.